Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Bugün çox şey size yaxın olan insanlardan asılı olacaq. Siz həmişəkindən daha çox başqalarının təsirinə düşəcəksiniz. Öz təcrübənizə deyil, başqalarının fikirlərinə etibar edəcəksiniz. Buna görə də bugün ünsiyyətdə aydınlıq xüsusilə vacib olacaq. Daha əvvəl sizi ruhdan salanlardan uzaq durmağa çalışın. Bütün fikirləriniz başqalarını sevindirməyəcək. Əgər fikir irəli sürsəniz və yeni bir şey təklif etsəniz, mübahisəyə hazır olun. Əsas odur ki, tələsməyin və həyəcanlanmayın. Sağlam düşüncədən istifadə etsəniz, gün çox yaxşı olacaq. Buğa. Bugün istənilən hadisəyə xüsusilə kəskin reaksiya verəcəksiniz. Hətta kiçik bir hadisə də narahat edə bilər. Sentimentallığa meyilli olacaqsınız. Bu vəziyyətin müsbət və mənfi tərəflərini sakitcə qiymətləndirin, əks halda düzgün qərarlar qəbul etmənizə mani olacaq. Faydalı işlər bütün maniyələrin öhdəsindən gəlməyə və ümumiyyətlə müsbət əhvala köklənməyə kömək edəcək. İşləri uzun müddət təxirə salmamaq daha yaxşıdır, o bugün çox şey etmək şansınız olacaq. Axşam ailə məclisləri, səyahətlər və yaxın insanların əhatəsində gəzintilər üçün əlverişli zamandır. Əkizlər. Gün narahat keçəcək. Birinci yarısında çox şeyə diqqət tələb olunacaq. Çoxdan həllini tapmış məsələlərə qayıtmaq lazım olacaq. Köhnə səhvləri düzəltməli olacaqsınız və buna görə əhvalınız bir qədər korlanacaq. Bununla belə, az sonra maraqlı bir şeyə diqqət yetirmək imkanınız olacaq. Bəzi insanlarla ünsiyyət xoş alınacaq. Romantik hekayənin başlaması da mümkündür. Hərçəng. Bugün sizin üçün yaxşı keçə bilər, lakin bəzən başqaları üçün çətin olacaq. Məsələ burasındadır ki, bugün siz heyrətləndirici dərəcədə dözülməz, həmişəkindən daha əsəbi olacaqsınız. Bundan əlavə, bir çoxları öz problemlərini həll etməklə məşğul olacaq və onların dəstəyinə arxalananlara kömək edə bilməyəcəklər. Prioritetlərə mümkün qədər tez qərar vermək vacibdir, əks halda bəzi kiçik və əhəmiyyətsiz şeylərə çox vaxt sərf etmək riskiniz var, əsas şeydən başlayın, sonra bütün gün çox məhsuldar olacaq. Şir. Çalışın ki, həll edilməli olan qayğılarınız və problemlərinizlə tək qalmayın. Yaxınlıqda kömək etməyə, bəzi işləri öz üzərinə götürməyə hazır olan insanlar var, məhz rəhbərlik etmək, dəqiq göstərişlər vermək. Nəyi və necə etmək lazım olduğunu izah etmək bacarığı sayəsində bugün əvvəllər edə bilmədiklərinizin öhdəsindən gələcəksiniz. Potensial maliyyə daxil olmaları gözlənilir. Mümkündür ki, əvvəllər görülən işlərə görə gözlədiyinizdən artıq zəhmət haqqı alacaqsınız ya da köhnə borclar qaytarılacaq. Axşam əvvəllər birlikdə işlədiyiniz insanlarla qeyri-rəsmi ünsiyyət üçün münasib zamandır. Qız. Çox şey etməli olacaqsınız, bunu dərhal başa düşəcəksiniz və boş yerə vaxt itirməyəcəksiniz. Sizdən müxtəlif insanlar kömək istəyəcək. Heç kimə rədd cavabı verməməyə çalışacaqsınız, ancaq öz işlərinizi də unutmayacaqsınız. Prioritetləri düzgün təyin etmək bacarığı sayəsində bugün gözlədiyinizdən də çox vaxtınız olacaq. Ancaq gözlənilməz hallar və tapşırıqlar səbəbindən bəzi şəxsi planlardan imtina etməli olacaqsınız, sevdiklərinizlə istədiyiniz qədər vaxt keçirə bilməyəcəksiniz. Bunun niyə baş verdiyini sakitcə izah etsəniz, bu narazılığa səbəb olmayacaq. Sizi başa düşəcək və dəstəkləyəcəklər. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.